ilki sərgidə Rusiya regionları ilə yanaşı 24 ölkə iştirak edir. Təşkilatçılar həm də ötən illərdən fərqli olaraq peşəkarlarla bərabər turistləri də tədbirə dəvət ediblər. Azərbaycan Turizm Bürosu və Azərbaycan Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə MİT 2023 sərgisində ondan çox turizm şirkəti təmsil olunur. Rusiya Azərbaycan turizmi üçün ən əsas bazarlardan biridir. Ənənəvi olaraq Rusiyadan Azərbaycana gələn turistlərin sayı ümumi turist sayından təxminən 4-də 1-ini, hətta 3-də 1-ini, deməli, 3-də 1-i Rusiyadan gələr Azərbaycana gələn turistlərin. Bu ildə müsbət dinamika var. Sərgidə səyahətçilər üçün müxtəlif ustad dərsləri, travel bloggerlərlə görüşlər, təqdimatlar təşkil olunacaq. Ziyarətçilərə Azərbaycanın tarixi, mədəni irsi, milli mətbəx nümunələri, şərabçılıq, sağlamlıq, dağ və qış turizm imkanları, eləcə də ölkəmizdəki qədim yahudi irsi haqqında ətraflı məlumat verilir. Biz sərgidə Krasnaya Slobada və Dağ Yahudiləri Muzeyini təmsil edirik. Muzeyimiz nisbətən təzə yaradılıb və çalışırıq ki, mədəniyyətimizi, tariximizi, kəndimizi buradakı ziyarətçilərə təqdim edək və istəyirik ki, onlar yeni məlumatlar əldə etsinlər. Əsas məqsədimiz isə bütün turistlərə Azərbaycanın multikultural, çox millətli və tolerant ölkə olduğunu göstərməkdir. Hazırda biz Azərbaycanın büyük imkanlarını təqdim edirik, bildirik ki, yəni bizdə həm gastro turlar var, həm müalicəvi turlar var, həm xizək turları var, yəni mövsümü asılı olaraq onlara təqdim edirik. Bütün qəlbimlə hər kəsi Azərbaycana getməyə dəvət edirəm və məsləhət görürəm. Sual ola bilər, niyə məhz Azərbaycan? Çünki ilk növbədə bu bizə yaxın ölkədir. Birbaşa uçuşlar var. Bir neçə saatı artıq sən yeni ölkəyə çatırsan, yeni mədəniyyətin və atmosferin şahidi olursan. Özünü çox rahat hiss edirsən. Rus dilində sərbəst danışmaq imkanın var. Ən əsası isə möhtəşəm insanlarınız var və dadlı mətbəxinizdən doymaq olmur. Yeri gəlmişkən, 2023-cü ilin yanvar-fevral aylarında Azərbaycana səfər edən Rusiya vətəndaşlarının sayı 75.256 nəfər təşkil edib ki, bu da ötən ilin eyni dövrü ilə müqayisədə 51% artımdır. 2023-cü ilin fevral ayı ərzində Rusiyanın 14 şəhərindən Bakıya 400 reis həyata keçirilib. Zakir Musayev, Azərbaycan Televiziyasının Rusiya Bürosu, Moskva.